İrəvanın Respublika Meydanında Ermənistanın baş naziri Nikol Paşinyan əleyhinə miting keçirilib. Etirazçılar Paşinyanın istefasını tələb ediblər. Nümayişdən əvvəl vətəndaşlar İrəvanın müxtəlif küçələrində itaətsizlik aksiyaları təşkil edib, bir sıra küçələri bağlayıb və daha çox vətəndaşı onlara qoşulmağa çağırıblar. Məlumata görə siyasi qüvvələrin nümayəndələri, tələbə və fəallar oturaq aksiya keçirir. Bəzi etirazçıların isə aclıq aksiyasına başladığı da bildirilib. Bu arada Ermənistanın baş naziri Nikol Paşinyan hökumətin İrəvan küçələrində nümayişçilərə qarşı sərt davranacağını bildirib. Onun sözlərinə görə bəzi qüvvələr İrəvana qan tökmək istəyir. Ermənistanın baş naziri qeyd edib ki, bunlar ölkənin keçmiş rəhbərlərindən birinin oğlu və yüksək rütbəli məmurları ilə əlaqəli bəzi qruplardır.